Salam aleyküm, mən adım Babur. Mən Datay okul mərkəzində robota texnika kursunda okuyman. Və mən yenəmə köp bulmadı. Bugün bizim 4-cü dərsimiz oldu. Bizə şu 4 dərs davamında 3 tane robot yasadık. Bu bizim 3-cü yasanan robotumuz gitara konstruksiyası da baytıladı. Bu konstruksiyanı bizə 2 saat davamında yasadık. Bu gitara konstruksiyamızın asası 3 tane vəcibə. Miyəsi, gözü və motorçası. Bunu işlətiş üçün üzün dəsturuna girəmiz və inabını bastırsaq işidim. İnabını nərsəni kançalı uzaqlaşdırsaq gözü şunu görədən çəlim uzaqlaşqanına qarab notalarını özgərtib bara elədi. Mümindətdir. Uzaqlaşqan insan avazı özgərib başqa çatavuşlar çıxıb başıydı. Mən bu robotların yasaqçını qiyindəb oylayadım, ləkən qiyinəməsəkən birinci dərsdən başlayıb yasaladıq. Adi Legodan yasaladı. Bunu kompüterdə görünən vaxtda qiyindəb oylayıq, ləkən adi yolla bilən, meydə-meydə detalla bilən yasaladı. Adi yığınət, xəmmə yasab bilə olmaq. Bizə Murad Alfredovic ustazımız şunları örgətdi bizərə. Kodların girişini, şəb işlətişini, yürütüşünü örgətdiyən. Bundan zor vəzirlərini hər sizlərə yasaq görürsəmə. Sizlərə üçün yüvəzirlərini örgənəcək bulsayız da data oku mərkəzini təlləyinlər.